Los mogoles, los mongoles, los árabes, desde muchos países. Ərəblər, türklər və manqollar bizim düşmənimiz olublar. İran prezidenti İbrahim Rəisinin xanımı Cəmilə Aləmulhudanın bir neçə gün öncə Venezuela'da səfərdəyikən yerli televiziya kanallarından birinə müsahibəsi zamanı səsləndirdiyi bu irqçi fikir Güney Azərbaycanlıların böyük etirazlarına səbəb olub. Bu barədə Azad İran Telegram kanalı məlumat yayıb. Məlumata görə məsələ ilə bağlı onlar BMT-yə müraciət ediblər. Bildirilir ki, İranda İslam pərdəsi ilə maskalanan molla rejimi bütün göstəriciləriylə şovinizm siyasəti yürüdür. Hazırda siyasi hakimiyyətdə olan bu ideologiyanın daşıyıcıları hələ də manqolları, ərəb və türkləri özlərinin düşməni sayırlar. Los mongoles, los árabes, desde muchos países.